Vəfa Şərifova kimdir? Lentas Biografiya rubrikasında son zamanlar Azərbaycan toylarının kraliçasına çevrilmiş müğənni Vəfa Şərifova haqqında məlumat verir. Vəfa Şərifova 4 yanvar 1990-cı ildə Ağsuda anadan olub. Vəfanın 1 yaşı olanda anasını itirib. Anası hamilə ikən bətnindəki övlad ölüb və ana zəhərlənmə nəticəsində həyatını itirib. Ailədə 3 uşaq olublar. Onva onların nənə və babası böyüdü. Vəfa atasını görməyib. O 11-ci sinifi bitirdikdən sonra Bakıya köçüblər. Vəfa atasının onları uşaqlıqdan atdığını bildirib. Anam rəhmətə gedəndən sonra atam evlənib. Bacım və qardaşıma atam, mənə nənəm baxıb. Ögey anam və bacı qardaşıma da baxmadığı üçün nənəm gətirib. O vaxtdan mənə dedilər ki, atan rəhmətə gedib. Mən də demişəm, Allah rəhmət eləsin. Bağışlaya bilmirəm, mənim üçün bacım, qardaşım ailəmdir əsas. Onlar bacıma, qardaşıma elə zürüm veriblər ki, heç vaxt atamı görməmişəm, şəklini də görməmişəm. Vəfa Şərifovanın sənətdə ilk dəstəyi kim olub? Müəllimi və sənətdə dəstəyi Tacir Şahmalovlu olub. Tenor İntiqan Kərimovdan da dərs alıb. Hazırda küsülü olduğu müğənni Şəmnəm Tovuzlu isə iddia edir ki, ona toylarda oxumağı o öyrədib. Vəfa Şərifovan haqqında 2 dəfə ölüm xəbəri yayılıb. O xəstədir. Artıq 2-ci dəfədir ki, müəyyən problemlər baş verir. 1-ci dəfə ilə düşündüm ki, arıqlamaq üçün istifadə etdiyim dərmanlar təsir edib. Amma artıq uzun müddətdir ki, həmin dərmanlardan istifadə etmirəm və yenidən bu problemləri yaşadım. Əsas odur ki, indi yaxşıyam. Mənim ölüm xəbərini yayanlara isə demək istərdim ki, ölməmişəm, sağam. Şükür ki, hər şey qaydasındadır. O qədər öldüyüm barədə xəbərlər yayırsınız ki, axırda həqiqətən öləndə buna heç kim inanmayacaq. Bu sözləri müğənni Vəfa Şərifova barəsində yayılan öldü xəbərinə münasibət bildirərkən deyib. Vəfa Şərifova niyə Allaha üsyan edib? Anasız böyüdüyüm üçün niyə mənim anam yoxdur deyib. Allaha üsyan etdim, vaxtlar olub. Amma indi fikirləşirəm ki, anam olsaydı, bugün onu itirmək qorxusu ilə yaşamaqdansa, bu hissi yaşamamaq daha yaxşıdır. Bəzən anasız böyüyən insan, ana qayğısı və nəvazişi görməyəndə o hissləri öz övladını göstərə bilmir. Ən çox qorxduğum məsələ də bu idi. Hər iki övladım yenicə dünyaya gələndə 5-6 ay onlara qarşı heç nə hiss etmirdim. Zamanla hər şey dəyişir. Vaxtımın çox hissəsini övladlarımla keçirirəm. Sevgimi onlara ifrat şəkildə göstərirəm. Vəfa Şərifova toylara neçəyə gedir? Bugün Azərbaycan toylarına ən çox dəvət alan müğənnilərdən olan Vəfa Şərifovanın qonorarı 3 və 6 min manat arasında dəyişir. Vəfa Şərifova ailəlidir. O, rəsmi nikah olmadan bir nəfərlə ailəlidir. Bu münasibətdən 2 övladı dünyaya gəlib. Vəfa Şərifovanın vətəndaş nikahında olduğu əri kimdir? İş adamı Famil Xəlilovun xanımıdır. Vəfa Şərifovanın Famil Xəlilovdan ayrılması xəbəri yalandır. Nikahımız yox idi, kəpin kəstirmişdik. Ona da son qoydu. Bugünə qədər düşünmədən heç bir addım atmamışam. Daha yaxşı yollar olsaydı, belə gətirdi və belə oldu. 3 və ya 4 uşaqla da ayrılanlar var. Onun sevgisini, diqqətini sevirdim. Sevən bir insanın sevmədiyini görmək ağır bir qadın üçün. Ona görə də qismət belə oldu. O bu formada deyərək açıqlama versə də neçə gün sonra barışıblar. Əri barışmaq üçün ona Ağ şəhərdən ev alıb. Həyat yoldaşımla ayrılmışam, açıqlamasını geri götürürəm. Yoldaşımla barışmışam, mən sevgiyə möhtəc insanım. Vəfa Şərifovanın əri Şəbnəm Tovuzunun keçmiş əridir sualına Vəfa belə cavab verib. Vəfanın dediyinə görə ərinin Şəbnəmlə münasibəti olub, Şəbnəm isə bunu inkar edir. Efirə çıxdığım gündən demişəm ki, həmin şəxs də ailəliyəm. Bizim bir qız övladımız var. Bunlara əvvəllər açıqlamamın səbəbi odur ki, məclis sahibləri dəvət edərkən bilsinlər ki, evliyəm və ona görə davransınlar. Mən bəziləri kimi həyat yoldaşlarının ayağını, əlini göstərib kiməsə acıq vermək, verdiyi hədiyyələrlə reklam etmək istəməmişəm.
Bununla gündəmə gələn insan deyiləm. Xanım müğənni ilə şəklimi yan-yana qoyursunuz. Bir kişinin həyatında çox qadın ola bilər. Həyat yoldaşımın keçmişinə görə qınaya bilmərəm. Əsas odur, qadının keçmişi təmiz olsun. Mənim səhvim deyil, həyat yoldaşımın həyatında 3-5 aylıq qiyməti bəlli olan insanlar olub. Şərifovanın qalmaqallı açıqlamasından sonra Şəbnəm də mətbuata video açıqlama yayaraq məsələyə münasibət bildirib. Müğənni Vəfanın keçmişini xatırladaraq ona susmağa məsləhət görüb. Mənim o şəxslər arasında adım çəkilməməlidir. Bir qadın da çıxıb açıqlama yayır ki, mənim qız övladım var, ailəm var, buna görə onu toylara çağırırlar. Biz də ailəliyik, övladımız var, keçmişinin kim olduğunu unutma. 2008-2009-cu illəri sənə xatırladıram. Olduğun halları unutma, yaxşı. Onları indiki ətrafında olan insanlar yox. Mən bilirdim. Ailəsinin qədrini bilən xanım evdə oturub danışmaz. Kim olduğunu hər kəs gözəl bilir, deyə Şəbnəm Tovuzlu açıqlama verib. Vəfa Şərifova populyaşmaq üçün reklamına nə qədər pul xərcləyib? Vəfa Şərifova şou-biznes aləmində gündəmə gəlməsi üçün ona yazılan mahnılar, çəkilən kliplərə pullar xərclədiyini etiraf edib. Sənətçi məbləğ açıqlamasa da reklamı üçün xeyli məbləğ xərclədiyini bildirib. Mən real adamam, durub yalandan deyə bilmərəm ki, ay mənim istedadım var, buna görə tanındım, yox. Müəyyən pullar xərclədim. Pulları özüm xərcləmədim. Bilirsiniz xərcləyən kimdir? Məbləğ açıqlamayacağım, amma az da xərcləməyib. Vəfa həmin pulların havaya sovrulmadığını və hazırda onun xeyrini gördüyünü də bildirib. Vəfa Şərifova plastik əməliyyat etdirib. Vəfa Şərifova dəfələrlə estetik əməliyyat etdirərək özünü başdan yaradıb desək yalan olmaz.